Salam, Real Interview efirdədir. Son günlər döyüş bölgəsində xidmət edən hərbi qulluqçulara əmək haqqının əvvəlki aylarda olduğu kimi iki misli qədər ödənilməməsi ilə bağlı geniş müzakirələr aparılır, çağırışlar edilir və elə Milli Məclisin bugün, yəni 23 fevral tarixində keçirilən plenar iclasında da bu məsələ ilə bağlı məlumat verilib və biz hazırda həmin sözü gedən məsələ ilə bağlı çıxış etmiş millət vəkili Azay Quliyev ilə söhbətləşəcəyik. Azay müəllim, hər vaxtınız xeyir. Azay müəllim, deməli, bugünkü iclasda sizin çıxışınız oldu, qeyd etdiyim kimi və həmin çıxışda iki prioritet əsas götürüldü. Bir, həmin o əmək haqqının konkret olaraq hesablanması məsələsi, bir də əlillik dərəcəsi. Gəlin başlayaq əmək haqqının hesablanmasından. Yəni, iki qat əvvəlki aylarda ödənilirdi. Burada təbii ki, əskərlərin, ordunun dislokasiya məsələləri var, coğrafiya və s. İndiki vəziyyət necədir ümumiyyətlə? Təşəkkür edirəm, Kamran müəllim. Bəli, siz doğru qeyd etdiniz ki, Azərbaycan qanunvericiliyinə əsasən, döyüş bölgəsində və döyüş şəraitində qulluq edən hərbiçilərə indiyə qədər biz iki qat əmək haqqı ödürdük və bunun da qanunvericiliyində müəyyən əsası vardır. Və bilirsiniz ki, hərbi qulluqçuların statusu haqqında qanunun 10-cu maddəsinə əsasən hərbi qulluqçuların pul deməli, ödənişi orada qeyd olunub, orada bu məsələ öz əlini tapıbdır. Və 10-cu maddənin, səhv etmirəm ki, 2-ci bəndində göstərilir ki, döyüş şəraitində və döyüş bölgəsində xidmət edən Azərbaycan hərbiçiləri onlar iki qat deməli, pul deməli, ödənişi ilə əhatə olunurlar. Onların deyək ki, maaşı iki misli qədər ödənilir. Ancaq əlbəttə ki, hal-hazırda bilirsiniz ki, bundan bağlı siz dediyiniz kimi həm sosial şəbəkələrdə, həm mediada, həm də ayrı-ayrı deməli, şəxslər tərəfindən məsələ qaldırıldı ki, niyə bu məsələ öz əlini tapmayıbdır? Hal-hazırda nədən son iki ayda, bəli, həmin hərbiçilərə iki misli qədər, əməkli iki misli qədər deməli, vəsait ödənilməyibdir. Əvvəl onu deyim ki, bu məsələ Azərbaycan dövlətinin nəzarətindədir və əminim ki, Azərbaycan Ali Baş Komandanı Cənab Prezident bu məsələni tam şəkildə nəzarətdə saxlayıb, diqqət mərkəzindədir və heç şübhə etmirəm ki, bu məsələ yaxın zamanlarda öz əlini tapacaq. Və yer gəlmişkən deyim ki, bugün mən parlamentdə bu məsələyə toxunan zamanı qeyd etdim ki, qeyd olunan problem aidiyyəti dövlət qurumları tərəfindən ciddi şəkildə araşdırılır, öyrənilir. Burada problem nədən ibarət? Bu məsələnin kökündə nədir? Bəli, əsas o kökündə məsələnin. Əsas kökündə ondan ibarətdir ki, bugün bizim qanunvericilikdə qeyd olunur ki, qeyd etdiyim kimi döyüş şəraitində və döyüş bölgəsində xidmət edən əsgərlərə, yaxud da hərbi qulluqçulara bu iki qat maaş ödənilir. Amma faktik olaraq bugün döyüş bölgəsi, yaxud da döyüş şəraiti yoxdur. Çünki Azərbaycan vətən müharibəsi dövründə öz ərazi bütövlüyünü bərpa etdi, işğala son qoydu və indi faktik olaraq döyüş şəraiti mövcud deyildir və döyüş bölgəsi də yoxdur. Ancaq bununla yanaşı biz də bilirik ki, bugün işğaldan azad olmuş ərazilərdə xidmət etmək xüsusi deməli, şəraitdə bu xidmət həyata keçirilir. Bu xüsusi şərait nədən ibarətdir? Bu, ondan ibarətdir ki, bilirsiniz ki, həmin ərazilər demək olar ki, minalanıbdır və patlamamış çoxlu sayda hərbi silah və sursat var və təkcə son statistikaya biz baxsaq, görərik ki, indiyə qədər 16 nəfər minanın qurbanı olubdur. Yəni, mina partlayışından 16 nəfər həlak olubdur və onların arasında kifayət qədər yəni onların sayında təxminən mən deyərdim ki, yaradan çoxunu hərbi qulluqçuda təşkil edir. 65-dən çox yaralanan var. Bəzi hərbi qulluqçularımız ciddi xəsarət alıblar, ayaqlarının ya birini, ya ikisini itiriblər. Əlbəttə, belə olan halda mütləq şəkildə qanunvericiliyə yenidən baxmaq lazımdır. Və eyni zamanda nəzərə alsaq ki, hal-hazırda bizim hərbiçilərin xidmət keçdiyi ərazinin də coğrafi şəraiti fərqlidir. Orada hava, iqlim şəraiti kifayət qədər deməli, adi deyək ki, ərazilərdən fərqlidir və bu xüsusi çətinliklər törədir. Həm də bir şey unutmayaq ki, hal-hazırda əlbəttə ki, Azərbaycan ərazi bütövlüyünü bərpa etsə də, Azərbaycan-Ermənistan arasında olan həmin o bölgədə Azərbaycan hərbiçiləri keşik çəkirlər, orada vətəni qoruyurlar, orada da şərait kifayət qədər ağırdır və bunlar əlbəttə ki, nəzərə alınmalıdır. Ona görə də Azərbaycan hökumətinin, Azərbaycan dövlətinin yanaşması, mən əminəm ki, onun ibarətdir ki, bu məsələ öz həllini tapsın. Bu necə həllini tapa bilər? Əlbəttə ki, bundan bağlı Müdafiə Nazirliyindən Maliyyə Nazirliyi
Artıq bircə işçi qrupu yaradıblar, komissiya yaradıblar. Mən bundan bağlı Dünya Müdafiə Nazirliyinin yüksək rütbəli, yəni rəhbərliyində təmsil olunan şəxslərlə müzakirə apardı və bəlli oldu ki, bircə komissiya hal-hazırda həmin hərbiçiləri siyasını müəyyənləşdirir. Yəni hansı hərbiçilərə, hansı şəraitdə xidmət etdiklərinə görə məhz iki qat pul ödənilməlidir. Onun siyasi müəyyənləşir. Əvvəl bu asan idi, çünki döyüş bölgəsi və təmas xətti var idi. Bəli, döyüş bölgəsi və döyüş şəraiti aydın idi. Hansı şəraitdə biz döyüş bölgəsini qeyd edirik və hansı şəraitdə döyüş şəraiti qeyd olunmalı. Amma indi bu artıq yoxdur. Demək ki, qanunvericilikdə yeni bir əlavələr edilməlidir. Mən demirəm ki, məsələn, döyüş bölgəsi və yaxud da döyüş şəraiti terminini qanunvericilikdə çıxarsın. Amma istənilən halda oraya əlavələr olmalıdır. Bu əlavələrdə mütləq riskli məqamlar nəzərə alınmalı, dediyim kimi minalar deməli təhlükəsi, o iqlim şəraiti və digər xüsusiyyətlər nəzərə alınmaqla müvafiq əlavələr edilməlidir ki, Maliyyə Nazirliyində də, Müdafiə Nazirliyində hüquqi əsaslar olsun ki, həmin deməli bizim hərbi qulluqçulara ödəniş olunsun. Əlbəttə hərbi qulluqçular bizim üçün kifayət qədər qiymətli şəxslərdir. Onun Azərbaycanın ərazi bütövlüyünün təmin olmasında böyük bir qəhrəmanlıq və şücaət göstəriblər. Ona görə də onların maddi təminatı sosial məsələdir. Əlbəttə ki, dövlət üçün prioritet məsələdir. Mən bir də buna qayıdıram ki, Ali Baş Komandanı Prezident bu məsələləri diqqətdə saxlayır və əminəm ki, yaxın zamanlarda bu problemin tamamilə həlli mümkün olacaqdır. Və bugün Milli Məclisdə qaldırdığım bu məsələyə də mən çox minnətdaram ki, bizim deməli, komitənin sədri Ziyafət Əskərov münasibət bildirdi və dedi ki, bu istiqamətdə bizim artıq müvafiq dövlət qurumlarından deməli, məsələlərin müzakirəsini başlamışıq və mən əminəm ki, yaxın zamanlarda yeni qanunverici təşəbbüsü çərçivəsində biz həmin dediyim maddiyə əlavələrin şahidi olacaq və mütləq o qanunverici bazası təkmilləşməlidir və hüquqi baza elə formada olmalıdır ki, artıq hər hansı bir hökumət qurumları hər hansı bir dövlət qurumları bu ödənişin deməli həyata keçirilməsində çətinlik çəkməsinlər. Yəni haqqında danışdığımız hərbi qulluqçuların statusu haqqında qanuna əlavələr edilməsi yaxud dəyişikliklər edilməsi bu ilin, yəni Milli Məclisin yaz sessiyasında gözlənilir. Bəli, mən hesab edirəm ki, gözlənilir. Qeyd etdiyim kimi məhz həmin o maddədə çox açıq şəkildə yazılıb ki, döyüş şəraiti və deməli, döyüş bölgəsinə xidmət etdiyi təqdirdə bu iki qat ödəniş olunur. Amma indi artıq döyüş bölgəsi yoxdur. Döyüş şəraitində əlbəttə ki, indi bizim hüquqşünaslar onun deməli, necə deyərlər, tərifini bəlkə genişləndirə bilərlər və yeni əlavələr edə bilərlər. Amma istənilən harda orada mütləq şəkildə xüsusi risk yarada biləcək faktorlar biz qeyd etməyə. Bunlardan biri də mən qeyd etdim həm deyək ki, çətin iqlim şəraiti, bilirsiniz ki, orada məsələn Murov dağı yüksəkliyində xidmət etmək. Bəli, qanunvericilikdə də müəyyən orada şkalalar müəyyənləşibdir. Eyni zamanda həm də ki, yenə deyirəm, bizim ərazilərimiz işğaldan azad olmuş ərazilərimiz demək olar ki, minalardan mina təhlükəsi ilə hal-hazırda qalmaqdadır və çoxlu orada minalara patlamamış silah sursatlar var. Əlbəttə, bunlar da hərbiçilərin həyatına ciddi təhlükə törədir və məhz bu ciddi təhlükə nəzərə alaraq mən səbəb edəm ki, hərbiçilərin o ödəniləcək iki qat mislində olan əmək haqqının ödənilməsi prosesi yaxın zamanda yekunlaşacaq. İkinci vacib bir məqam, elə əvvəldə də qeyd etdik, məhz əlillik dərəcəsinin müəyyən edilməsidir. Vətən müharibəsində yaralanmış qazilərimiz, yəni artıq bu proses gedir, onların əlillik dərəcəsinin müəyyən edilməsi. Sadəcə narahatlıq doğuran bir məqam buydu ki, məhz onlar gedib, məhz döyüşdükləri hərbi hissədə, demək, müraciət etməlidirlər, orada qeydiyyatdan keçməlidirlər və ondan sonra müvafiq komissiyalar artıq qərar verir. Bu məsələ öz həllini necə tapacaq? Siz bu barədə də bugün çıxış etdiniz. Bəli, bilirsiniz, məsələ burasında ki, siz doğru qeyd edirsiniz. Bizim qəhrəman qazilərimiz vuruşublar, deməli, bədənlərinin bir hissəsini itiriblər, bəzilərinin bir ayağı, iki ayağı, yaxud da bədən hansı bir hissəsi, demək olar ki, ya işlək vəziyyətdədir, ya yəni itirilmişdir. Belə olan halda bəzən görürsən ki, həmin bizim hərbiçilərin deməli 50 dərəcəsi alması üçün mütləq şəkildə vuruşduqları, yaxud da xidmət etdikləri hərbi hissəyə gedib orada müvafiq arayışlar sənəddə almaq tələbindən üzə qalırlar. Bu hesab edirəm ki, doğru deyil. Çünki hamı bilir ki, hərbiçi bəlli bir şəraitdə, bəlli bir hərbi hissənin deyək, hərbiçisi olaraq döyüşlərdə iştirak edibdir və ağır yaralanıbdır. Təzədən bunu sübut etmək üçün hərbiçi təsəvvür edin ki, xəstə belə bir çətin vəziyyətdə, Bakıdan, yaxud hər hansı bir digər rayonlardan
getməlidir, böyük bir məsafə qət etməlidir və həmin sənədlərin məhz qulluq etdiyi hərbi hissədə araq gətirib müvafiq dövlət qurumuna verməlidir ki, buna 50 dərəcəsi yazsın. Əlbəttə, mən səhv edirəm ki, bu doğru deyildir. Bu baxımdan da hesab edirəm ki, bu iş mərkəzləşmiş qaydada olmalıdır və yer gəlmişkən artıq bundan bağlı onu deməliyəm ki, Müdafiə Nazirindən də bu barədə bizim söhbətimiz oldu və belə bəlli oldu ki, artıq bu istiqamətdə konkret praktik adımlar atılıbdır, müvafiq komissiya yaradılıbdır və həmin komissiya bundan sonra bizim deyək ki, qazilərimizin ehtiyac duyduğu sənədlər məhkədəşmiş qaydada alıb müvafiq dövlət qurumuna verəcəklər. Yəni, artıq belə deyək də, bizim qazilərimizin hər hansı bir xidmət etdiyi hərbi hissəyə gedərək oradan sənəd almasına ehtiyac qalmayacaq. Həsə belə bu çox normal bir yanaşmadır və ümumiyyətlə yaxşı olardı ki, bundan sonra bizim qazilərimizə göstərəcək sosial xidmət daha da asanlaşdırılsın. Onlar vahid pəncərə sistemində, məsələn, asan xidmət təcrübəsi var, başqa bizim səyyar xidmət təcrübəmiz var. Çox yaxşı olardı ki, müvafiq dövlət qurumları, xüsusilə Sosial Təminat Nazirliyi, məhz ərlərimizin, daha doğrusu qazilərimizin duyduğu, yəni ehtiyac duyduğu xidmətləri ən az bəlli bir müddətdə məhz səyyar şəkildə həyata keçirməsini təmin etsinlər və bizim də qazilərimiz məhz öz evlərindən yaxud da müalicə aldığı yerlərdən rahat şəkildə ehtiyac duyduqları sənədlər alsınlar, yaxud da xidmətlə təmin olunsunlar. Mən şübhə etmirəm ki, bizim Sosial Təminat Nazirliyi və digər qurumlar bu haqda düşünürlər. Çünki əminəm ki, hamımız başa düşürük məsuliyyətimiz ki, biz bir qalib bir ordunun əsgərlərinin necə deyərlər, problemdən məşğul olmalıyıq. Biz hamımız bilirik ki, Ali Baş Komandanın Cənab Prezident bütün dövlət qurumlarına konkret tapşırıq veribdir ki, şəhid ailələrlə, qazilərlə, onların yaxınları ilə, daha yaxınla, deməli, onların problemlə daha yaxından məşğul olaq və maksimum qayğı göstərək ki, onlar təbii ki, dövlətin qayğısını və dövlətin bütövlükdə onlara olan münasibətini tam şəkildə hiss etsin. Nəsə belə bu həm də bizim bir vətəndaşlıq borcumuzdur və əminəm ki, həm məmur olaraq, həm adi vətəndaş olaraq, həm millət vəkili olaraq bu istiqamətdə bundan sonra da üzərimizə düşən vəzifəni layiqincə yerinə yetirməyə çalışacaq və çalışmalıyıq da. Yəni, o dediyiniz məsələ ki, qazilərin artıq müvafiq komissiyalara yerində müraciət etməsi, bu da birbaşa qanunvericiliyə ediləcək dəyişikliklərdə öz əksini tapmalıdır. Bəli, mən isə verirəm ki, qanunvericiliklə bundan bağlı müvafiq dəyişikliklər olunmalıdır. Çünki bilirsiniz, bayaqki məsələ qayıdıram ki, dövlət qurumları, aidiyyəti, deyək ki, nazirliklər müəyyən məsələləri həll etmək üçün mütləq şəkildə hüquqi bazaya malik olmalıdırlar, qanunvericiliyə istinad etməlidir. Əgər qanunvericiliklər, əlbəttə ki, bu da bir təbiidir, bilirsiniz. Axı, 3-4 ay bundan öncə biz bilmirdik ki, biz vətən müharibəsi olacaq, vətən müharibəsindən biz qalib gələcəyik və dediyimiz üçün həmin o təmas xətti də, digər o əvvəlki terminlər də dəyişdirmə zərurət yaranacaqdır. Əlbəttə, biz buna sevinməliyik ki, vəziyyət dəyişibdir, müsbətə doğru dəyişibdir, yeni situasiya yaranıbdır və bu yeni şərait əlbəttə ki, bizə diktə edir ki, qanunvericiliyə də müvafiq dəyişiklik edir. Mən əminəm ki, bu məsələlər qısa müddətdə öz həllini tapacaqdır. Azərbaycan, təşəkkür edirik. Bu vacib mövzunun bu təfərrüatından tamaşaçılarımızla bölüşdüyünüz üçün və bir çox məqamlara burada sizin çıxışınızdan sonra aydınlıq gətirildi. İcazə versəydiniz, Kəmran müəllim, sonda bir qısa da məsələyə münasibət bildirərdim. Bu da ona ibarətdir ki, biz ki, son zamanlar təəssüflə olsun ki, bu mövzu ilə bağlı sosial şəbəkədə və ayrı-ayrı internet televiziyalarında çox belə də müxtəlif müzakirələr keçirilir. Əsaslandırılmayan və qıcıqlandırıcı məsələlər qaldırılır. Mən başa düşürəm, biz başa düşürük ki, orada olan insanların bir çoxu doğrudan da səmimi şəkildə məsələyə yanaşırlar. Bu problemin həllini doğrudan da istəyirlər. Və bugün deyək ki, biz də bu məsələni qaldırdıq. Hökumət təbii ki, hamımızdan çox istəyir. Cənab Prezident Ali Baş Komandan bilirsiniz ki, bütün fəaliyyətini o istiqamətdə qurub ki, Azərbaycanın ordusunun mənsubları, hərbiçilər və digər deyək ki, Azərbaycanın bu əldə etdiyi qələbədə xidmət olan insanlar layiq olduğu diqqətlə, qayğınla əhatələnsinlər. Amma təəssüflə olsun ki, bəzən bir qrup adamlar görürsən ki, fürsətçilik edir. Bəli, siyasi maraqlar üçün bundan istifadə edirlər. Məhz bu məsələnin kökünə getmədən, araşdırmadan, səbəblərini ictimai təqdim etmədən bunu Azərbaycan hökumətinin, dövlətinin əleyhinə istifadə etməyə çalışırlar. Hətta təəssüflər olsun ki, bir qrup adam var ki, bu faktdan istifadə edərək Azərbaycanın əlində etdiyi bu möhtəşəm qələbəyə kölgə salmağa çalışırlar. Mən səbəbən buna yer vermək olmaz. Bilirsiniz,
Bu bizim hamımızın qələbəmizdir. Bu Azərbaycan xalqının, Azərbaycan dövlətinin, Azərbaycan ordusunun, Azərbaycan Ali Baş Komandanının, hər bir Azərbaycanlının qələbəsidir. Bu bizim üçün müqəddəs bir qələbədir. Və bugün hər hansı bir, deyək ki, həlli mümkün olan texniki məsələlər bu qədər qabardıb Azərbaycan dövlətinin əleyhinə yönəltməyi mən doğru hesab etmirəm. Bunu yumşaq ifadə etsək. Bu Azərbaycan xalqından qarşı, Azərbaycan dövlətindən qarşı hesab edirəm ki, qərəzli mövqedir. Və əlbəttə ki, bu problem həll olunandan sonra mən bilmirəm o insanlar hansı hissləri keçirəcəklər. Ancaq yenə də bunların arasında səmimi olanlar da var. Məsələn, doğrudan da səmimi şəkildə gündəliyə gətirib ictimai diqqəti ora cəlb edərək həll etmək istəyənlər də var. Amma bunun həlli yolları da var. Bundan bağlı dövlətin müvafiq qurumundan verdiyi açıqlamalar da var. Buna diqqət etmək lazım sadəcə olaraq. Yəni, ona görə də məsələni bir tərəfli şəkildə təqdim etmək doğru deyildir. Əlbəttə, heç kim düşünməsin ki, biz Azərbaycan dövləti, Azərbaycan millət vəkilləri, məhz hərbiçilərimizi, məhz bugün həmin o çətin şəraitdə xidmət edən, həyatın riski atan hərbiçilərimizi onlardan az istəyirik. Tam əksinə, bir çox hallarda mən səbəb edəm ki, dediyim kimi o yanaşmalarda qeyri səmimiyyətin olduğunu biz görürük və mən səbəb edəm bu məsələni də biraz istismar etmək istəkləri və cəhdləri var, səbəb edəm buna da ehtiyac yoxdur. Məsələ dövlətimizin nəzarətindədir və bir daha qeyd etmək istəyirəm ki, yaxın günlərdə bu problem bir dəfə öz əlini tapacaqdır. Azərbaycan, təşəkkür edirik bir daha. Sağ olun, çox sağ olun. Yalın Dövrünün həm söhbəti Azərbaycan Respublikasının millət vəkili Azay Quliyev idi. Salamat qalın.